Kompüterinizin Windows əməliyyat sistemində zərərli proqramları necə müəyyən edə bilərsiniz? Bunun üçün Windows Malicious Software Removal Tool alətindən istifadə edə bilərsiniz. Kompüterinizin Windows axtarış panelində MRT yazaraq axtarış edin və aləti açın. Açılan pəncərədə davam etmək üçün Next düyməsini klikləyin. İkinci addımda aşağıdakı seçimlərdən birini seçməli və seçim etdikdən sonra Next növbəti düyməsinə klikləməlisiniz. Bu təlimatda biz sürətli skan, Quick Scan seçimindən istifadə edəcəyik. Sürətli skan, Quick Scan. Sistemdə zərərli proqramların ən çox rast gəlinə biləcəyi sahələri yoxlayır. Tam yoxlama, Full Scan. Sistemin bütün fayllarını yoxlayır. Bu proses bəzi kompüterlərdə fayl sayından asılı olaraq bir neçə saat çəkə bilər. Fərdi yoxlama, Customized Scan. İstifadəçinin seçdiyi qovluğu istəyə uyğun olaraq yoxlayır. Malicious Software Removal aləti zərərli proqramların yoxlanmasını başladacaq. Proses bitdikdən sonra yoxlamanın nəticələrinə baxmaq üçün View Detailed Results of the Scan düyməsinə və ya aləti bağlamaq üçün Finish düyməsinə klikləyə bilərsiniz.